Sabahınız xeyir. Xəzər xəbərin əsas buraxılışı ilə studiyada xanım Yadigarlıdır. Günün xəbər mənzərəsini Xəzərdən qarşılayın. Dəyərli tamaşaçılar, bugün Milli Məclisdə millət vəkillərini uşaqlar əvəz edib, 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü münasibəti ilə millət vəkillərinin yerində əyləşən balacalar məclisin iş fəaliyyəti ilə tanış olublar, dəyərli masada iştirak ediblər. Azərbaycan Milli Məclisində qanunların qəbul edildiyi zalda bu dəfə millət vəkilləri yox, uşaqlar əyləşib. Onlar Milli Məclisdə səs vermə zamanı istifadə edilən avadanlıqların necə işlədiyini öyrənib və məclisin iş fəaliyyəti ilə tanış olublar. 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü münasibəti ilə Milli Məclisdə keçirilən tədbir maraqlı görüntülərlə yadda qalıb. Balacalara millət vəkillərinin hansı işi gördüyü izah edilib və Milli Məclis binasına ekskursiya təşkil edilib. Biz deputatların oturduğu kreslarda oturduq. Bizə kompüterlərlə necə idarə etmək lazımdır baş saldılar. Həmişə xəbərə baxırdım, arzulayırdım ki, bura gəlmək istəyirdim. İndi oldu, gəldik bura. İndi öz gözlərimlə görürəm hər şey canlı-canlı. Gələcəkdə millət vəkili olmaq istəyirsən? Bəli. Bura çox gözəl bir yerdir. Buranı çox gözəl. Burada kimlər işləyir bilirsən? Burada bir çox deputatlar, nazirlər. Sən böyüyəndə nə olmaq istəyirsən? Mən böyüyəndə yəni idmanla məşğul olduğuma görə məşqçi olmaq istəyirəm. Daha sonra uşaqların da iştirakı ilə Mənim Səsim, Mənim Hüquqlarım parlamentdə müzakirə adlı dəyirmi masa təşkil edilib. Burada uşaqların sualları cavablandırılıb, onlara tövsiyələr verilib. Adət-ənənəmizə sahib olmalı, müasir, gələcəyə nikbin baxan, bütün yeniliklərə açıq olan bir şəxsiyyət kimi formalaşmalısınız. Bax, bizim vəzifəmiz bu şəraiti yaratmaqdırsa, sizin də vəzifəniz bu şəraitdən istifadə edərək özünüzü inkişaf etdirməlisiniz. Bundan başqa tədbirdə Dağlıq Qarabağ münaqişəsi haqqında da geniş məlumat verilib və ermənilərin törətdiyi vəhşiliklərdən danışılıb. Vurğulanıb ki, təkcə müharibə dövrü deyil, həm də atəşkəs elan edildikdən sonra da ermənilər azərbaycanlı uşaqları qətlə yetiriblər. Ötən dövrdə 34 uşaq erməni terrorun qurbanı olmuşdur. Onlardan 14 həlak olmuş, 20-si isə yaralanmışdır. Onlardan ən balacası heç 2 yaşı tamam olmayan Zəhrə Quliyeva idi. Tədbirin sonunda müxtəlif bacarıqlarına görə fərqlənən uşaqlara diplom və fəxri fərmanlar təqdim edilib.